pul ağacı həm də sağaldır. Ayaqlarınızı bununla silin, pulunuz cibinizdə qalsın. Videonu sona qədər izləməyi, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Pul ağacı kimi tanınan otaq bitkisinə ofislərdə və evlərdə rastlaşmaq mümkündür. Pul gətirəcəyinə inanılaraq saxlanılan bu bitkinin bir çox faydalı xüsusiyyətləri də mövcuddur. Pul ağacının yarpaqlarında çox miqdarda efir yağları, flavonoidlər var. Hətta kiçik bir pul ağacı bitkisi otağın havasını təmizliyə və ev sakinlərinin əsəblərini sakitləşdirə bilir. Bu bitkinin şirəsi güclü, bakteriyasid, virus əleyhinə, iltihab əleyhinə, regenerasiya edici xüsusiyyətlərə malikdir. Xalq təbabətində bu bitkidən bir sıra xəstəliklər zamanı istifadə edilir. Oynaq xəstəlikləri, mədə xorası və 12 barmaq bağırsağın xəstəlikləri, varikoz, revmatizm, üçlü sinirin soyuq dəyməsi, babasil, pielonefrit, sistit, herpes, angina, döyənək, yanıq, kəsik, həşərat dişləməsi, əzələ dartılması və s. Bu bitkidən əsasən xaricə tətbiq üçün bir sıra məlhəmlər, mazlar hazırlanır. Şirəsindən kompreslər edilir. Mədə bağırsaq xəstəlikləri zamanı isə səhərlər ac qarnına bu bitkinin 2 ədəd yarpağını çiynəyərək udmaq yaxşı nəticə verir. Udduqdan 1 saat sonra səhər yeməyi yemək olar. Pul ağacının şirəsindən edilən kompres artrit, yanıq, dəri üzərində olan yaralar, həmçinin herpes zamanı yaxşı təsir göstərir. Tonzillit və angina zamanı bu bitkinin şirəsi ilə boğazı qarqar etmək çox effektivdir. Babasil zamanı pul ağacı bitkisinin şirəsini vazelinlə qarışdırın. Pambığı həmin məhlulda isladaraq babasil düyünün üzərinə qoyun. Varikoz xəstəliyi zamanı da pul ağacından hazırlanan dərmandan istifadə yaxşı effekt verir. Bu zaman aşağıdakı terapiya kursu tətbiq edilməlidir. Ay ərzində 3 dəfə ayaqları pul ağacının yarpağından hazırlanmış spirtli məhlulla silmək lazımdır. Hazırlanması isə belədir. 20 ədəd yarpağı blenderdən keçirin, üzərinə 250 mg araq tökün. Qarışığı şişə qaba boşaldaraq 3 həftə qaranlıqda yerdə saxlayın. İstifadədən əvvəl süzün. Böyrək iltihabı zamanı isə 5 ədəd pul ağacı yarpağını xırda-xırda doğrayın. Üzərinə 1 stəkan qaynar su tökün. Tam soyuduqdan sonra isə məhlulu tənzifdən süzün. Yeməkdən 15 dəqiqə əvvəl bir xörək qaşığı için. Orqanizmə xeyrindən əlavə bu bitkinin bir sıra yan təsirləri də mövcuddur. Belə ki, daxilə qəbul zamanı həddi aşmaq olmaz. Əks halda ürək bulanma, qusma və qarın ağrısı, huşun itməsi ilə müşahidə olunan zəhərlənmə yaşana bilər. Bundan əlavə pul ağacı 12 yaşdan aşağı uşaqlar üçün də bir sıra əks göstərişlərə malikdir. Həmçinin də hamilə və süd əmizdirən qadınlar da bu bitkidən uzaq dursalar yaxşı olar. Bu tip maarifləndirici videoların davamını istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.